Hamımıza məlumdur ki, 1992-ci ilin 25-26 fevral gecəsi xalqımızın başına törədilən ən ağır faciələrdən, ən ağır dərdlərdəndir. Qarşıda isə döyüş və qələbə var. Azerbaycan var ol, Azerbaycan var ol.
Şəmşəm diyar ol. Azərbaycan var ol, Azərbaycan var ol, Azərbaycanla dönəm bu eşqimizə yar ol. Azərbaycan var ol, Azərbaycan var ol. Evladların ucaldacak milletini yiğitlerin gösterecek gayretini evladların ucaldacak milletini Azerbaycan var ol Azerbaycan var ol seninle fakredirik en mühteşem diyar ol Azerbaycan var ol Azerbaycan var ol Azerbaycan'la duyuran bu eşkimize yar ol.